aktarsam kırsak kız, sen yana sana baldız. Ne cür ki ben yanmışam, odlana sana baldız. Gelinlerin derdi baldız olur ya kaynana, kaynata göz yumurguna. Yakşı kaynanalar gelinlerle gedir yola, yakşı baldız da var ha. Kaş bizim baldız duşa baldız eline, belki acıyor geline. Kırsak salam kırsak kız, sen yana sana baldız. Ne cür ki ben yanmışam, odlana sana baldız. Salam kırsak kız, sen yana sana baldız. Ne cür ki ben yanmışam, odlana sana baldız. Başa düşebilmirim. Başa düşebilmirim bu şalvarı cırık gedede ne görmüşsen sen? Nesimizde kime okşadın bilmirim. Ay kız sen özün yaxşı bilirsen ki, kentte en hürmetli, sayılıp seçilen, adam içine çıkan kişilerden biriyim. Ama şimdi o kişiler bana lağı lağı deyirler. Camat uşağını öğretip gönderir. O balazı yitimseler de gelip bana tepik atıp gedirler. Bilirsen kime göre? Sana göre. Bilir de ki ata, o kadar bəddiyi dövmüzün üstüme. Nereye gidebilirim, ne kaçabilirim, ne koşulup gidebilirim. Ne istiyorsan benden, alan yoktu da beni. Öyle danışırsan ki, bu kapımda 40 tane elçi deyip hamısı beni almak istiyorsan. Seçirsen hele görüm kime veririm kızımı. Oğlan sana hoşuma gelmir, zaten benim hoşuma gelir. Göçey oğlanla ne olur buna? Ata, bir de bir sen ne istiyorsan? Gelecekte uşaqlarım olanda hamısı baxı yoxşasın. Kızım olsa da paxla koyacağım. Kız! Axmağın kızı axmağ. Kül senin kız başı vahile ha. Bunun danışığına bak he. Sen Ato'yla ne danışırsan he? Ay kız bizim vaktimizde kız gelip Ata'nın yanında uşağı kucağına götürmürdü ki. Atamdan ayıbdı. Kaldır ayakım. Kaldır. Ah mağın bırakma. Kaldır ayakım. Yalanma. Yalanma zağırma. Angırma diyorum sen. Zağırma yalanma. Zağırma. Kamaz kimi signal verip başımı elimi aparım olsa başım ağrı. Kes sesi. Kaldır ayakım. Gülme güzel hanıma bak, ahmağım bir ahmak. Hiç ayıp yoktu telli diyen sen. Dilber, sen kayıttın Dilber. Geç gözlerime inanamıyorum, bu sen Dilber. Menem de sakitleş, menem. Dilber, ben bütün kentte seni aktardım ama tapa bilmedim. Kendim bak bütün çayxanalarından tutmuş, halkın heyetindeki tövlesinden, ininden tutmuş seni aktardım ama tapanmadım Dilber. Başa düşmedim. Sen niye beni gidip çayxanalarda aktarırsan, tövlelerde, hinlerde? Sen beni birden ikiye hinlen tövleden çıkan görmüşsün? Yoksa çayxanalarda domino oynayan görmüşsün? Bu ne urvatsız arvat aktarmaqdır mövzüm? Hiç kişi de arvadını böyle aktarar? Dilber, inanırsan, geceden sehere kadar senin paltarlarını töküp kabağıma... İğneyi bağlamışım. Ben evde bir tane de paltar koymamıştım. Sen kimin paltarların iğneyi bağlamsan ki? Dur. Az onda böyle çıkır ki... ...ben Barat'ın paltarlarını iğneyi bağlayırdım. Özde bilirsen ne var? Ben... ...kayıtmamışam. Prosto... ...ben bugün ad günümdü. Geldim ki ad günümü geçirdim. Sonra yine çıkıp geleceğim. Ad günü? Deyirəm, peki içeri keçin. Yoksa kapıda kalın. Az sana kurban olum.
İçeri kesim nedir? Ya görüm ha, az bu ev de senindir. Evin içindekiler de senindir. Dibar, seni yaz, ben de seninim. Bu ne söz? Ya görüm, gel. Etimi tökme, ben de seninim. Sen indiski indiski danışma. Geç o yana. Ha, geçem edeyim abi. Lazım değil. Ha, geçem edeyim. Lazım değil. Dibar geldi. Cavana bak, bir yumruluk canı var, üstüme horuz kimi tullanır. Neyinirəm, kızımı kaçırdıram da. Neyinirəm ki? Onu bir sen necə döydün? Day, ağzına ağzına, şap şup, şap şup. Da bütün el aləm eşitirdi onun sesini. El aləm. O boyda aksakal kişini döyürdün ha? Döymürdüm ve çırpırdım. Bak, kıvat et be. Yesli cavan yıxılıbsa. Onda səni kim vurub? Bizi rimyonuq yerinə qoymusan, biz malışıq, nə ya kişi sənəcək? Gözümün altı bandaj, nə bədbə? Deyirəm, bəlkə yıxılıb, dəyib tulbaya. Mən bilən cavan yumruq ata bilmir axı. O ancaq təpi yatır. Bax, yarım saat vuruşmuşam, ancaq eləyib mənə təpi yatır. Onda təpi ilə udarır, da qılasa da? Ya, ya, onun təpi o boyda qalxmır. O ancaq belə bir də arxıya vurur. Sənə şanlı şikolasını göstərməmişəm bura. Ha, gördün yumruq atır, ey. Yavaş. Yesli gördün təpi atır, ey. Yavaş. Yesli gördün kəllə atır, tüpür tabanı var, razqrom langaz da bura. Tüpürməyə ki, yaxşı bacarırsan. Mən bir dənə onu bildim ki, o cabana tutsam, onu qulağından dişləyəcəm. Dişləməyə super bacarır, yayı bu vidir. Ay Allah, öldüm. Ha, tı, truz, balşoy truz. Mənəm truz. Ha? Tı, truz, murskoy truz. Aysa, muskoy turuz. Bax, dün gətirdiyim yoxsa, jenski turuz istəyirdi mənə, bir dəqiq burda qal düşəcəkdi. Bildim. Həsən, baxdım da. Turuz, danış görə necə döydün axsaqqalı? Axsaqqalı içində, saldım ona ağaclığa. Onun ağzının üstündən bir dənə yumruq, iki dənə yumruq, üç dənə yumruq. Keçmirdi mənim. Doğrudan. Ələt, bilirsən bayaqdan nə fikirləşirəm, ağlıma nə gəlib? Nə? İstəyirəm ki, çiynimə bax bura, bax belə bura, büyük, lap büyük ə hərfi yazdırım, nə deyirsən? Ağlım çıxıb səni, çiynimiz ailəmə, zəhləmir nə mənim laq o qadar. Özümdə var bax, qurtura bilməm heç eyli. Buna bax. Ələt, ələt, ay! Ələt, sən necə romantik oğlansan, Ələt? Romantik? Hə, boş-boş danışmır, romantik. Mən bunu dördür qabaq vırdırmışam, heç onda sənə tanımadım. Mən metroda işləyəmişəm dördür bundan qabaq. Götürdüm, vırdırdım mığını, gör ki, belə işimi sevirəm də, ölürəm işimini ötürü. Mığ, metro. Yaxşı, neçə ildə işdən çıxmısan, bəs niyə sildirməmsən? Sildirmişdi, mən bu yaxınlara təzdən vırdırdım. Ələt, məni görəndən sonra təzədən yazdırdın, hə? Ha, bir höfsənə, sən də hər yerə soxaya özüvü. Yes. Bunu çox olan deməz, ancaq mən boynumu alıram. Aha! Mən bilirim bundan qabaq, bulvarda, ayaq yolunda işləyirdim. Orada bir murskoy at deyil, bir də jensk. Bagaşa jını vırdılar, mənə də mığını ki, səhv düşməz. Ələt, niyə narahat olursan? Pul qazanmısan da, kişi səndə, ay bir şey eləməmsən ki. Bəs oradan niyə çıxdın? Sözünüzü yiyinti oldu. Gördüm elə, mən şəhərləmək istəyirlər. Hər gün 50 qəpi, 20 qəpi əksi gəlir. Təhvil verdim abi, dərkənə. Yaxşı eləmsən, Ələt. Mələk. Ay, canı. Mələk, başım yağlanıb, başımı yiyə bilərsən. Aa, nə yiyin buram, belə canını da alaram. Gedim çayını ki doldurum, qızdırım, getir başı yiyək. Çaynik nə? Hə. Bazen yiyarsan sən mənim başımı. Yiyəcəm, narahat olma. Bir dəqiqə səbr elə. Eləyim də, mələk. Səbr deyirsən, eləyim. Elətim.
Mən çox incidim səndən Mövsüm, çox, çox pis. Niye diyorsun ki, al bugün ad günü, ad günü. Qurban olasız ad günümə. Yedim görürüm. Bilbər, qayıtmısan həm? Mən elə bildim ki, amma sənin ayağın bir də bu evə dəyməz. Niyə dəymir ki? İstəyərəm gələrəm, istəyərəm gedərəm. Öz evimdə özüm bilərəm. Aa, gedəndə elə getdin, elə getdin. Dedim yəqin, yediyin qabı yalamazsan da. Mən sən kimi pinti döyüləm ki, o qabı yalamayım. Sən yemək yiyəndə elə bir içində itişələrdir. Mən amma səliqəli yemək yiyirəm, qəşək. Çörəklə də dibini sivrirəm onun. Çünki mənə uşaq vaxtından öyrədiblər ki, bala qabını təmiz axıra qədər ye ki, ərin göyçək olsun. O deyən, ərim də göyçək çıxdı. Mən nə deyirəm, sən nə deyirsən, göyçək çıxdı. A, balam, göyçək ərin nə dəxli var ki bura? Amma daha sənə üçün gecdim. Bundan sonra təmizlə yesən dəxli yoxdur. Bütün göyçəklər zanibdə sən ya boşanmış alacaq, ya da ki, ev eşiyi olmayan bir adam sən evinə eşiyinə görə alacaq ki, yanında qalsın, başının üstündə bir damı olsun. Dilbər! Əzbəl! Bili səni nə var? Əzbəsdir də! Ha, sən istəyirsən, mən də səni kimi bəymiş olurum, ha? Ah, ah, ah! Nə dedin, Mövsüm? Oh, ürəyimdən tikan çıxdı. Bilsən də gözləməsin. Amma dedin, öyrənirsən, öyrənirsən. Əla. Özdə, eşdirsən, qulağı aç, yaxşı-yaxşı eşim. Deyən elə bilərsən ki, mən peşman olub qayıtmışam. Əsla yox. Prosto bu günlər mənim ad günümdür. Küçədə niyə keçirməliyəm ki, ad günümü? Gəldim ki, ad günümü keçirib, sonra baxaram da neyinəyərəm, özüm bilərəm. Dilbər. Ay, Priska. Bugün sənə mən bir ad günü keçirdim. Çıskırıq sən də bax. İnşallah, inşallah ki, sən mənə... Saldın mı ağaclığa? Bir yumruq caban yıxıldı yerə.
Telli! Ay. Ay gözüm çıxdı. Ay Allah. Ay mələyim. Bağışlayın Səqrum. Sənə də əziyyət verdi. İki aydır su pulu vermirəm, suyumu kətirdi. Başım patlanır. Narahat olma. Bu dəqiq yiyoruq. Töv gəlsin. Ay mələyim. Ay mələyim yandı mı? İstidi bu. İsti yaxşı da, başın yağını aparar. Asıl, onu yavaş yavaş tökdü, o su çatsın mənə, o su mənə arama çatır. Götür, götür. Ay Allah, tökürəm də, sən danışma, yuh. Tək gəlsin. Oxay. Görsən, yaxşı. Mələk. Ay can. Evlərindən sonra da mənim başımı yuyarsan. Aa, niyə yumuram, bayaq dedim də, elət. Yuyaram, o tərəfə də keçərəm. Sənə qurban olayım, mələk. Mələk. Gələk bu suyu bedenə qızdırardın da. Bu mənə çatmayacaq, axı başım qalacaq sabınlı. Narahat olma, çatar. Başım paspaqlamışdı. Sənə qurban olma, mələk. Nə yaxşı yuyursan. Timizdir, mən arada. Elət. Can. Ay, Elət. Can. Vay, su qutardı. Sən narahat olma, bax otur elə oturduğun yerdə. Mən gəlim çayını doldurum, qızdırım, sonra gəlim təzdən yuyaq başım, yaxşı? Ha, nəyini? Yaxşı, elə. Saqqalım yoxdur, sözüm kesədəm mən. Yaxşı. Tez-tez gözüm çıxsın qabımda. Gedim su gətirim. Dilbə, dur get salona, hazırlaş. Mən də gedim, yaxşı bir bazarlıq edeyim. Gəlim sənə bir gözəl bir ad günü keçirdim. Oy, görüm də mövsüm, ad günümü necə keçirdirsə, işdir şayətdir. Bu işin öhdəsindən layiqincə gəlsən, mən də sən əməyini qiymətləndirərəm. Dərkən heç getmədim, qaldım. Ay Dilbə, sənə qurban olayım. Ad günü ildə bizə gün olur. İndi sən deyirsən ki, bir ildə, bircə gün. Sənin əziyyətini çəkməyin, ha? Ə, xaxın kişisi arvadına ildə 365 gün əziyyət çəkir, heç dilə gətirmir. Nə tez dilə gəldin? Eləyirsən elə, eləmirsən də. Ay, eləmirsən də, ay, eləmirsən də. Az ağzımda sənə söz deyirəm ki, dur, get. Salona, o toya gedənlərə tərə bəzənirsən, ey saçınız adına. Bax, elə bəzən. Gəl otur stolun başında, kraliçalar kimi. Oğlum, mənim də canım çıxıb, gedib sənə bir yaxşı bir bazarlıq eləyim. Quzu kababı. Gözəl bir süfrə açın burada sənə. Hamını da dəvət edim ki, mən arvadıma ad günü keçirdirəm. Çox dedin, elə bir ged al. Mən getdim. Get. Getdim mən bazarlığa. Təəccübləndir məni, mövsüm. Təəccübləndir. Ay, arvad ağız ayar. Ağız, quduz itlər kimi nə gözünü zilliyibsən mənə, hə? Dur, gedək salona, biraz saçma başıma əl gəzdir. Düz deyə, əlindən bir iş gəlmirim, ha, hər halda da. Heç olmasa fəxr elə ki, mən öz ad və şad günümdə saçma başımı sənə... Maqa demiş, davriyyat eləyirəm. Gedək də, gedək. Nə deyirəm ki? Görək ad günü olan arvad stolun üstündə bir şeymiş yatacaq, yoxsa yox. Görək əziyyətimizə deyəcək, yoxsa yox. Gəl, gedək. Sən hələ bir əziyyətimi çək. Görün, bir şey başarırsan, yoxsa yox. Nə oldu, ay mələk? Ələt, narahat olmadı, 5 dəqiqə qızır. Gözüm çıxdı axı mənimi. Dedim bunu bedrədə qızdım da sənə. Dedin sənə qulaq asmadım da. Narahat ol. Az! Başa düşmədi. Bu niyə sabunla oturub burada? Dilbər bacı, siz qayıtdınız. Həm elə qayıtdım. Əfsanə qayıtdı. Bir mənim ad günümdür, ona görə də qayıtdım. Dilbər bacı, sən zəmin bağışlayın. Gözüm sabunludur, görmədim sizi. Az mələk, abulam, bura sənin üçün hamamdır, nədir, hə? Otuzdurmuşsan bunu da, sabunlu sabun divan üstündə, aha! Barat bacı, ələtin başı yiyordum, isti su qutardı. Getdim təzən çayınki qoydum ki, qızsın, qaynasın, gətirin başı təzdən yiyom. Mən başa düşmədim, ələt niyə başım burada yiyor? Dilbər bacı, başımı sabunlu görüb, mənə bedrə qoşmayacaq sən canı. Nə var, burada mənim şişirdim üçün?
Hələ bir ömür gün yoldaşın olsun, sonra yekə-yekə danış. Dur, dur rədd ol burdan, dur! Get, get da, beynimi şəbəyim aldı. Basını, zanma, çıxır! Maqret o. Ha, yavaş, yavaş, durma! Qapı, oy! Dilber bacı, niyə qovdun? Çaynik uşa qızmışdı. Az çaynik yox, sən qızmısan, mələk. Ələti mənə tartım, gətirib burda başını yuyursan. Mən sizi bir halda bağışlaya bilərəm ki, sən mənim ad günümdə ələtə bir qəşər hədiyə aldırasan, gəl mən təbrik eləyəsən. Bax, onda mən sizi bağışlaya bilərəm. Belə mənim gözüm sıxdır. Lazım deyir, lazım deyir, əli sabrı canlı. Yaş, gedim, ələt, ələt, gəldim. Az, sən də mənim saçımı düzət. Qəşər, qəşər. Az maşallah de, el aləm həsəd aparır mənim saçlarıma. Bəxtin gətirdi ki, bugün Dilbərin ad günüdür. Get hazırlaş, ora get. Bax, orada olacaq. Az, sən nə tər adamsan, ay qız, mən başa düşə bilmirəm. Az, elə səni bax... Allah'ar, risk adını deyərlər adama. Mən də neyin nətər eləyim? Hədiyəsiz də gedmək olmaz, ayıb da adama nə deyərlər? Yox, fikirləşim, görüm nə sənə eləyim də. Sənə eləmək lazımdır, gedim görüm neyinirəm də. Tez elə, ay qız, cəld ol biraz. Tez ol. Canlar, valla, akazıbsa bugün bacımın rajdenisi deyə, brad. Hamısı oktavı çağırıb. Qadarqasız olmaz da, brad, olmaz. Bacı mənim də xarakteriniz nə yudu, ha? Adam, məni də... Sağ ol, Dilbər bacı. Axır ki, məni də adam yerinə qoydu. Bax, mən də öz adamlığımı göstərib, mütləq bir dənə qəşək hədiyə ilə getməliyəm. Gedim, gedim. Nə baxırsın, mən bu vitlər necə gedim rajdeniyə? Gözümə bax. Gəlmirsən, hə? Yox. Bax da, brad, prosta telli də orada olacaq. Telli də orada olacaq? Hədiyə. Gözlə, maqa! Hədiyə! Gözlə! Gəldim. Gəl görüm, gəl. Nəsir? Abala, çoxdandır mənim dişməyə kebab dəymir. Deyirəm, indi ola bilsin bu kebabı pişirəndə 2-3 dənəsini attım ağzıma yedim. Da, güdmüyün ha, mə, bunlar sayılmır. Əmi, yekə kişisən. Mən sənin ağzına şot qoyacağım. Nə qədər başarırsan ki, geçsin də bu. Oğul səni, oğul, sağ ol. Əmi, sən yaxşı qala manqalı. Mən gedim. Şimdi ben abadımıza pomidoru getireyim. Getir, getir. Bak! Atası yakıştın kapını bağla. Güvendi priçoska düzeltti bana. Tebrik edeyim Dilber, tebrik edeyim. Sağ ol, cavan əmir. Ama mən belə başa düşürəm ki, cavan kimi panyatqalı kişi quru-quru təbrik eləməz də ad günü olan qadını. Oy! Yox, quru-quru deyəndə ki, əsas odur, mən diqqət göstərirəm də. Bir də abala, bəlkə mən heç imkanım çatmır hədiyə. Elə onu deyək.
keç görüm ne deyim, imkanım yoxan vaxtı olmadı. Ad gün eləyir. Ay, ay, Aygün Kazımova. Düşmədi də güzgün əlindən. Bildiyin qədərincə bu mənim ad günümdür də. Dur, qab qaşığı yığ stola hazır elə gəlim oturum. O! Başqa qulluğundan, zadından. Hı? Qulluğumdan, zadımdan deyəndə ki, hələ ki dediklərimi elə qalan sonra deyəcəm. Narahat olma. Estağfurullah. Lənət sənə, kör şeytan. Yuxqasının yadına bax. Bilirəm, ürəyindən keçir mənə nələrsə deyəsən. Qalsın içində, sabah deyərsən. Bugün ad günümdür axı. Əgər məni tapsam bu evdə. Ha, geldiniz ha. Ha. Ha, yekə eşşək boyda kişilərsiniz ha. Qosu bebi nə görürsünüz ha? Ha, mən qoca kişiyəm. Ha, gəlin kömək eləyin ha. Gəlin ha. Ha, gəlin, gəlin görüm. Hətən paşa, eşşək sənə deyir. Davay, sən pomaqət elə, biz də gedəyəm. Ha, eşşək demədi, eşşəklər dedi. Ha. Sizə də aiddir, üçümüzük. Gəlin bax. Ha, vallahi aiddir. Ayıf da, kişisiniz, gedib onlar vatlarla nə söhbət eləyəcəksiniz ha? Ha, gəlin bir işin qulpundan yapışın da, nə heç olmasa. Buran işi gəl. Ay, çok sağ olun, teşekkür ederim. Ağzınızdan çıksın, eteğinize yapışsın. Sen de patarkan çok güzeldi, sağ ol, eziyet çekmişsin. Ne sonra? Sonra ne de? Sonra o demekti ki hiç vakta. Ne var? Ahtana ahtana, eli boş durup gelmişsin üstüme. A senden hiç neden hayır görmeyeyim? Ben hardan hayır göreceğim? Gelin, gelin müfte müfte bu kebaplardan yiyin, kaçın gidin. Buyur. Deyəsən bunun başına hava gəlib. Hava gəlib başına. Az mən söz deyirsə mən burdan bura göy indi mən də eşitmirəm də ifritə. Qoy beynimi yola verir. Beyin keçsin. Sabah mən bilərəm sən görərsən. Ya səbir, ya səbir. Qırmızı baş. Ha get də. Sən nə gətirmisən mənim üçün? Baxım, baxım. O nə daz? Qoy, qoy qutuya, qoy qutuya. Mən elə bilərəm ki, heç nə gətirmədin. Heç nə gətirməsəydim, ondan mərifətli idi. Siz nə bəhbək saxlayıbsınız orada? Baxım, baxım. Tab, əsliyə, baraq geri gəl, deyəcək ki, başına hava gəlir. Dəniz atdı öləm. Qoy, gəlsinlər, görünək. Çox sağ olun. Hə, gəlin. Qonaqlarım da gəldi. Sağ ol. Sağ ol, Dilbər bacı. Sağ ol, xoş gəldin. Dilbər bacı, ad günüzün mübarək olsun. Onu bildim, nə gətirmişsiniz? Azmət çağayam, mənə şaqalad alıb gətiribsiniz. Bu nə da? Yekə adamlarsınız. Bir boynunuzda, buğunuzda utanırsınız. Dilbərin ad günüdür. Bu nə padar qadaz? Nəsə, oturun. Atın ora. Gəlin tıxın. İtaparan olsun. Ha, vay, vay, vay. Gördün? Görsənə tər eşillər. Ha, budurlar, bax, budurlar.
Adamda qabiliyyət yaxşışır. Sən gərək mənim yanıma bir qabiliyyətlə, bir mühəmmətlə, bir padarqı ilə gələydin ki, heç görməz hə borclu qalardı. Oy. Bundan nə oldu? Biraz qabiliyyət şey. Ay, Dilber, at günün mübarək. Axır ki, bir yönlü padarqa gətirər mi oldu? Havul, pirli. Az, az ye, ye. Bax, sən alan nuşundur. Ye. Sen getirme, gözün kalsın o mumpuzak kasında. Şimdi Müslüm kebablar getirecek, böyle böyle. Geçek yerinden koyacağım sana. Size hiç suyu da vermeyeceğim. Halam, halam nuşun olsun. Ye, ye. Dilber, seni alt günün münasibetiyle bir de böyle üreçten tebrik ediyorum ha. Canım, bir an onu tebrik edin de, quru quru. Sən bir qabiliyyətlə, qanacaqla məni təbrik eləməyəsən, padarqasız təbrik mənim arama yaraşır, nəyimə lazımdır? Abala, mənim padarqam cibə yerləşir. Onu da sənə axırda verəcəm. Cavan əmi, bəlkə heç axıra qədər dözənmədim, elə bir söz dedim ki, sən də incidin, getdin. O da cibində getdi. Sən padarqanı bəri başdan ver, sonra... Onda sən də ağıllı ol ki, mənə sifat eləmə ki, axırda o padarqanı ala biləsən. Yavaş et sana. Yaxşı, gəl, gəl, gəl. Təbrik edirəm, Dilbə. Gəl də, gəl, Dilbə. Gəl, əmi, biraz zəhər. Nuş eləyin. Çəkin, yeyin, göyərtidən yatdan. Göyərtidən. O peynir çox olmadı ki, canım. Yoo, qızımla ikimizə söyləyəcəm. Hə, ikimizə olmadı. Güllələnməyə gəlmişsiniz? Hanı sizin padarqamız? Dedim də. Dilbər bacı, bizim padarqamız biraz başqa cür olacaq. Baxa, Dilbər mənim bacımdır, mən onun üçün padarqayım. Abı öz yerimizə atvicat olun. Dilbər bacı, bizim padarqamız tam başqa cürdür ki. Siz bir iki dəqiqə vaxt ayırın, biz göstərək. Xoşunuza gəlməsə, cəhənnəm eləyin, çıxıb gedin. O nə padarqadır ki? İki dəqiqə bizə vaxt edin. İki dəqiqə. Tıvan bir nota. Rəqs, tans, şiddi. Nəyi var? Get, get, get.
dənə bəxtin gətdi ki. Nədir ya? Sən promot eləndə, mənim turumuz. Gəldi, gəldi. Haydi, oyun görsün. Bitti sinif oldu. Davay, davay. Lənət sənə! Kör şeytan! Ha? Nə olur? Bu neyin ya? Biraz tabak yakışı gözüm. Üzülürüm. Hiç gerçekten bu değil mi? Biraz kafam yakışı. Ana kola gecesine gelmiş hem de. Her yaşa. Her yaşa.